Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi qalbası və səsikə məhsullarında aparılan yoxlamaların nəticələrini açıqlayıb. Agentliyin yaydığı məlumata görə, cari dövr ərzində 57-si qalbasa, 32-si səsiska olmaqla ümumilikdə 89 adda məhsuldan nümunələr götürülüb. Aparılan sınaq nəticələrinə əsasən 9 məhsulda uyğunsuzluq müəyyən edilib ki, bunların da 4-ü təhlükəsizlik göstəriciləri ilə bağlıdır. Maraqlısı isə odur ki, agentliyin dərc etdiyi siyahının başında halal brendini az qala özəlləşdirmiş səhiyyalı şirkəti yer alır. Aparılan laborator sınaqlarına görə səhiyyalının istisal etdiyi yarım hissə verilmiş servilat kalpasasının üzərində mal ətindən hazırlandığı göstərilsə də, tərkibində toyuq əti DNT-si aşkarlanıb. Sadüstü halal sasisləri isə üzərində mal əti bəyan edilsə də, məhsulun tərkibində mal DNT-si aşkarlanmayıb. Qəribə mənzərə yaranır. Belə çıxır ki, ötən bu 27 il ərzində səhiyyalı şirkəti istehlakçını aldadaraq halal brendi adı altında onlara haram qidalar sarıyıb. Azad İstehlakçılar Birliyinin sədri Eyüb Sünevun sözlərinə görə, ölkənin əmtə bazarındakı qalbasaların çox hissəsinin tərkibində ətdən başqa nə desən var. Qalbası və səslərin hazırlanmasında tam ət məhsulundan istifadə olunmur. Belə məhsulların əsas hissəsini soya, heyvan dərisi, sümükləri və digər tullantı hissələri, eləcə də selluloz təşkil edir. Bu kütləyə onu ətə bənzətmək üçün külli miqdarda kimyəvi maddələr də əlavə olunur. Qalbası məhsullarına əlavə olunan nitratlar məhsula xoş gəlimli xarici görünüş verməklə yanaşı, onu saxlama müddətini də artırır. Qalbası səsika məhsullarına əlavə olunan digər zərərli maddə isə fosfatlardır ki, bunlar da insan orqanizmdə kalsium və fosforun balansını pozmaqla yanaşı, sağalmaz xəstəliklərə yol açır. Doğrudur, səhiyyalının istisal etdiyi qalbası məhsullarından siçan, siçovul, müxtəlif böcəklər, eləcə də yad cisimləri çıxması barədə mətbuatda kifayət qədər yazılar gedib. Hətta 5 il əvvəl iş o yerə gedib çatmışdı ki, negativ yazıların çoxluğundan qorxuya düşən şirkət rəhbərliyi KİV nümayəndələri üçün xüsusi pres tur təşkil etməli oldu. 50-yə dək mətbuat nümayəndəsinin iştirak etdiyi tədbirdə diri inəklərin necə kəsilməsi, təmizlənməsi, mal ətindən qalbası və səslərin hazırlanması nümayiş etdirildi. Bir günlük reklamın hədəfə çatmasından əmin olan səhiyyalı, növbəti gündən yenidən uzaq Braziliyadan idxal etdiyi mənşəyi bəlli olmayan dırnaqalası mal ətindən məhsullar istisal etməyə başladı. Hələ bir qədər də irəli gedib, eyni müəssisədə həm də donuz ətindən Ruskivkus ticarət markası ilə qalbası və səsislər hazırlamağa başladı. Başqa sözlə, halala haram qatmaqla külli miqdarda gəlir əldə etdi. İndi səhiyyalı, mağazalar şəbəkəsindən tutmuş restoran və şadlıq evləri, istixanalardan tutmuş tikinti şirkətinə dək müxtəlif profilli müəssisələri öz çətiri altına almaqdadır. Səhiyyalıda istisal edən məhsulların hansının halal, hansının isə haram olmasını dəyərləndirmək istehlakçıların, eləcə də müvafiq dövlət qurumlarının işidir. Biz isə bu reportajda sadəcə Qida Təhlükəsizliyi Agentliyinin dırnaqarası halal qalbası və səsislərdən istifadə edərkən diqqətli olmaları ilə bağlı istehlakçılara ünvanladığı müraciəti çatdırmağa çalışdıq. Səlim Loğmanoğlu, SES TV.